Əkbərov Əmrah Şahinoğlu 1998-ci il fevralın 21-də Lerik rayonunun Rivədirgə kəndindən anadan olub. 2004-cü ildə Rivədirgə kənddən orta məktəbinin 1-ci sinifinə gedir. 2005-ci ildə təhsilini Xəzər rayonunda yerləşən 322 sayılı tam orta məktəbdə davam etdirir. O, 2013-cü ildə Cəmşid Naxçıvanski adına hərbi liseyə daxil olmuşdur. 2016-cı ildə həmin liseyi bitirmişdir. Əmrah Əkbarov 2016-cı ildə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbə daxil olmuşdur. 2020-ci ildə məktəbi bitirib, Azərbaycan Silahlı Qüvvələrinin xüsusi təyinatlı qüvvələrində leytenant rütbəsi alaraq baş kəşfiyyatçı kimi xidmət etməyə başlamışdır. Azərbaycan ordusunun xüsusi təyinatlı qüvvələrinin leytenantı olan Əmrah Əkbarov 2020-ci il sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Cəbrayılın, Hadrutun, Azadlıq uğrunda gedən döyüşlərdə iştirak etmişdir. Əmrah Əkbərov oktyabr 12-sində Hadrut döyüşləri zamanı şəhid olmuşdur. Qoparmayın şəhid adlı yaramı, düşmənlər duymasın bu fəryadımı. Bilmirəm sevinim, yağlayım mı? Adım tarixlərə yazdı şəhidlər, Haqqın dərgahına qalxdı şəhidlər. Ay ana saçını dərddən ağartma, Gəlib gedənlərdən oğlunu sorma, Qara bəxtim deyib yanma alışma, Adım tarixlərə yazdı şəhidlər, Haqqın dərgahına qalxdı şəhidlər.